Gel. Gelmiyor Bahar hala. Gel gel Tahir, gel. Necesin? Yakışı. Gelmiştim analiz vermeye. Laf yaşın oldu verdin. Ha. Sabah da indice abları çıksın aparı vereceğim hekime. Göreyim ne olur. Laf yaxşı olur. Özün necə hiss edirsən? Günü gündən yaxşılaşır. Ne görev de bundan da canımı kurtara bilseydim. Ne demiştim sənə? Demiştim ki ona düşmeyen kimi yok, dost kimi yanar. Olmaz neyinir? Necə de yerleşebildiniz? Hele yok. Bugün yer bir yer edemeliyik de göre ne olur. Anne nasıl danışır? Bir söz demir ki. Yo. Şimdi sevil tutturup ki kaydağı ve kaydağı ve. Biraz ondan da rahattı. Vallahi hiç bilmiyorum ne diyeyim. Hey buradan. Meleği sen ne işin var burada? Ne olur? Yakışsan kestiremem mi sanki? Kızım, hoş gelmişsiniz. Keçin içeri. Meleği nasıl olup senin elinde yakışsan? Sen aidiyatı yoktu, el çek. Niye böyle danıştın? Ben çok narahatım sana göre. Hayır, sen geçsen yakış olur. Nasıl olup sana? Kestesem meleği. Deyirəm ki sen aidiyatı yoktu, el çek. Yaxşı kızım, sakit ol biraz, sakit ol. Deyin ona geçsin, ya da biz gedirik. Niye mənə düşmənlənmiş kimi rəftar göstərirsən? Mən çox peşmanam axı. Peşman olmanın heç nə dəyişmir, əl çək.
Kölgede buradan. Tahir, gel biz çıkalım şimdi. Mənəy. Tahir, xayiş edirəm. Gel çıkalım, sonra danışarsınız. Gel. Korkma kızım, ben sana ne edirəm ki? Geç, geç, geç. Gel Tahir, gel. Kız yakışır, ne dartırsan hemen ya. Tahir, görmüşsene kız ne haldadır. Niye düşürsen ne üstüne? Ben onu seven adamım. Ne inleyeceğim ona? Tahir, görmürsen ki yakışır değil. Görsen ki danışmak istemir de, senin əsəbləri yerinde değil. Eleme de. Ama benimle danışmak istemir, beni görmeyi istemir. Ama ben hardayamsa, o da benim etrafımda. Necə olur bu? Tahir, onu bura ben zorla getirmişim. Yani gelmeyi istemirdi. Zorla getirmişim bura. Zorla niye gelmişsin bura? Ne olur Mələyə? Mələyə? Ne olur Mələyə? Mələk yaxşı değil. Niye? Xəstə deyil? Yok, yok. Xəstə deyil. Bəs ne olur? Psixoloji problemleri var biraz Mələyin. Ne yemek yer, ne su içir, bütün günü ağlayır. Yani hiç yaxşı değil. Ne psixoloji problemi ya? Tahir! Yaşadıkları normal şeydi. Kızın başına gelmeyen kalmayıb. Gör ne kadar şey yaşadı. Sen de bir taraftan gelirsen, yapışırsan kızdan. Bəs de da. Rahat bırak da kızı. Yani Solmaz xanımın yanına mən özümü məcbur getirdim onu. Ki belki bir həkim deyər, psixoloq apararıq yanına. Düzələr. Hadi. Psixoloji problem olmasın, mənim niyə elə davransın ki? Neyse, daha bildiğin de mesele nedir? Özün hiç ne demez, istemez ki sen bilesen. Dinmərəm. Onsuz imkan verir ki danışmağa. Neyse, ben gedim içeri, sen de çık git. Yaxşı, sen git, ben de gideceğim. Tahir, sen git, benim yüreğim rahat olsun. Git. Sen düz deyirsin. Mən geçsem yaxşıdır. Get, get. El orada gözləyirlər səni bu dəqiqə. Bilirsən, heç incimirəm səndən. Əksinə səni başa düşürəm. Sən neyin edinsə bizə görə elədin. İndi mən nəsə eləmək istəyirəm. Qızım, mən səndən heç nə istəmirəm. Getmək istəyirsən. O atan, o sən. O da sevgilisi. Onları bir yerde görmeyi ürəyin qaldıracaqsa çıx git. Yaşı onların yanında. Əsas odur ki, mən bilirəm onların arasında heç nə yoxdur. Eğer olsaydı, papa gəlib sənə belə yalvarmazdı. Yaxşı? Mən bilirəm de ondan xoşbəxt deyil. Sevil. Heç mənim vecimə də deyil sənin atan. Hardadır, neyinir, kimləndir, xoşbəxt yoxsa yox. Mən illərimi vermişəm onun könlünü xoş eləmək üçün. Amma hər şey bitib. Ona qarşı heç bir qram hissim də yoxdur. İndi əsəbi sən deyə belə deyirsən. Amma hər şey düzələcək, bax görərsən. Onlar bizim ailəni dağıda bilməyəcəyim ama. Mən buna imkan verməyəcəm. Qızım, bizim ailəni onlar dağıtmayıblar. Atan dağıdıb. Eğer bir kişi imkan vermese, onun ailesini hiç kim dağıta bilmez.
sənə yaxşı yol. Gelmemeliydim. Sakit ol kızım. Sakitleş. Görürsen çıkıp geldim, ben de cehennem olum geldim buradan. Kızım yakin ki buraya eli bile gelmem senden. Otur söhbet edeyim. Ne oldu sana? Hastasın? Danışacak hiç şeyimiz yoktu. Rədd olsun geçsin, gideceğim ben de. Getti o. Getdi, narahat olma, sakitleş. Gedək bizdə. Dedin sormasam mı? Yo, istəmirəm, gedək. Könül qızım nə baş verir, hə? Mələk. Solmaz xan belə insan deyil, sənə dedim axı. Ona güvənə bilərik. Könül lazım deyil, gedək. Qızım, mənə güvənə bilərsin. Mən heç kimə güvənmirəm sizdən. Gedib deyəcək Tahirə. Mələk, yox. Solmaz xan belə insan deyil, o mənə də kömək eləmişdi. Düzdür Solmaz xanım? Əlbəttə qızım. Mən burada bir həkiməm, sadəcə bir həkim. İstəmirəm, gedək. Bura qədər gəlmişik də. Dedim, gedirəm mən. Nə olub sənə qızım? Heç nə. Hamiləsən? Sabahın xeyir. Sabah deyil, gün ortadır. Buna vaxtın işə gəlməkdir. Ev o qədər maraqlıdır ki, adam evdən çıxmaq istəmir. Mən sənə deyim, bu gedişlə 6 ay işi batıracaqsın. Nə danışırsan? Doğrudan deyirsən, hə? Mən iş görəndə sən hələ balaca uşaq idin. İndi sən mən iş öyrətsən, hə, burada? Başqa nə məsləhətlərim var, ver görüm. Var. Var, dəqiq. Nəsə, çay içirsən. İşçilən hanım. Davut buradadır. Mələk də icazə aldı, dedi, biraz gez gələcəm. Niyə, nə olub ki? Dəlim, soruşdum, dedi, şəxsi məsələdir. Mən də üstünə getmədim. Nə şəxsidir ki, başa düşmədim? Bilmirəm. Burada nəsə var? Nə olacaq, bəlkə də oradan bir işi var. Bəyək evdəydim, könül gəlmişdi. Nə qədər soruşdum, demədilər mənə niyə gəlir. Mənə də test təhsil yola saldı mələk. Rəngi ruhudu, sap-sarı idi. Sən getmişdin əvvələ? Tahir ortalığa çıxı baxı. Dedim, birdən gəyib mələyi tapıb eləyər. Onun gönlə rahat qalmışdım. Dəlisən, Tahir haradan biləcək evin adresin? Nə bilim, birdən öyrənib eləyər də. Baxma da, mən yəni qıza söz vermişəm ki, heç kim gəlb eləməyəcək. İnarsan, az qalam gəyim 24 saat oturma o qapının ağzında ki, heç kim o qızı narahat eləməz. Şirdirsən, nəsə? Tahir neyəsid ona, hə? Düz deyirsən, bundan artıq neyəcək? Mələk,
Ne danışırsınız siz? Ben hamile zat değilim. Melek, onu da başa düşüp. Gel oturaq danışaq her şeyi. Solmaz xan bizi başa düşecek. Yaşı kızım, oturaq danışaq. Bak, ben de senin bir kalan. Mənə güvenə bilirsin. Otur, otur her şeyi danışaq. Melek, kızım, gel otur. Gel. Narahat olma da. Otur kızım. Tahir'in bilmeyeni istemirsin, kızım. Hə, bilmeyecek hiç vaxt. Burada zordan getirmişim. Korku ki siz deyersiniz. Ha, ne olar. Demeyin Solmaz xanım, xahiş edirim. İstemirəm bilsin. Bilsin, çekmeyeceğim benden. Kızım, bunu necə gizletmək olar? Ha? Ne kadar gizledeceksin ki? Uşaq doğulandan sonra. Doğulmayacak. Necə yani? İstemirəm ben bu uşağı. Aldıracağım. Kızım, o uşaq deyir. Sen ne danışırsın? Bura sizden məsləhət almağa gelmemişim. Götürməyiniz üçün gelmişim. Mən bacım oğlun körpəsini göz görü görü necə məhv edə bilərim ki? Bəs ancaq həkim kim yanaşacaqdı sənə, nə oldu? Bilmirdim ah kızım mən. Mən sən nə demişdim? Gördün gerə gəlməzdi bura. Bunların heç birinə mənim istəklərim, fikirlərim maraqlı deyil. Maraqlı deyil kızım, sadəcə. Gedək başqa həkim tapaq. Kızım, otur söhbət edək, danışaq. Danışacaq heç nə yoxdur. Siz nə başa düşmürsünüz? Mən o məxluqa ait həyatımda heç nə istəmirəm. Bu qədər çətindir bunu başa düşmək. Fikrin gətirdin sən? Gətirdi. Nə vaxt istəyirsən? Bugün. Kızım, heç olmasa bir-iki gün düşünürüm. Bugün alınır sizdə. Yaxşım. Axşam gələrsiniz. Birlikdə gələcəksiniz deyək. Hə. Yaxşı, axşam gələrsiniz. Həkimlə önündə danışıb dəqiqləşdirəcəm. Vaxtını sizə deyəcəm. Yaxşı? Yaxşı. Bir də xahiş edirəm. Tahir bilməsin. Götürəcəksiniz, söhbət bitəcək, vəssalam. Elə bir belə bir şey olmayıb, yaxşı? Necə yəni bitəcək? Uşaq deyildi. Siz ikiniz də elə danışırsınız ki, elə bir bu bizim Tahirlə sevgimizin meyvəsidir. Niyə başa düşmürsünüz? Bu uşaq zorlamanın, vəhşiliyin nəticəsidir. Başqa məna yükləməyə ehtiyac yoxdur. Başa düşün bunu. Mələk! Hiç olmasa sen başa salardın da onu. Elə bilirsiniz danışmamışam Solmaz xanım. Nə deyim, necə deyim? Zorla da bir şey elətdirmək olmur. Bilmirəm neyim. Hiç mən bilmirəm. Mən bilmirəm necə edəcəm. Eğer Tahir bilsə mənə hiç vaxt bağışlamazı. Tahir demişkən, mən Tahirə dedim ki, göy biz psixolog üçün gəlmişik bura. Nə olar, sorsa elə deyin. Deyərəm kızım, deyərəm. Bu qədər olanın qabağında o nədir ki? Çox sağ ol. Mən gedim tək qalmasın. Get kızım, get. Solmaz xanım, nə olar? Deməyin, mənə güvənib gəlib bura. Heç kimə heç nə deməyə xahiş edirəm. Kızım, mən istəsəm də deyə bilmərəm. Bu elə bir şeydir ki, bunu nəyin deyim? Yaxşı, çox sağ olun. Oh, hay Allah, mən nə edəcəm axı? Yaxşısan mənə? Belə də. Evə gedəcəksən, yoxsa bizə gedirsən? Yox, işə gedəcəm. Yaxşı. Mələk. Tahir! Mələk, nə olar ki, dəqiqə danışaq? Niyə başa düşmürsən? Görmək istəmirəm mən səni, eşitmək istəmirəm səsimi. Sən məni görmək istəmirsən, mənlə danışmaq istəmirsən. Amma mən harada oluram, sən də orada olursan. Niyə? Bək heç-heç danışırsan, ne sən? Sən görmək istəyənə oxşuyuram mən. Sən mənim havanı belə udmaq istəmirəm. Mələk, mən istəyirdim belə olsun. Atamı belə bağışladın məndən başqa. Hər şeyin günahkarı sənsən Tahir, hər şey sən eləmsən. Səni necə sevmişəm, əldə başa düşmürəm. Sən məni sevirsən. Boynuva almasan belə sevirsən. Mən sənə nifrət belə eləmirəm. İyrənirəm səndən. Mələk! Tahir! Bəsdir də! Sən bu qıza bu qədər əzab niyə verirsən, hə? Sən görürsən bu həyatda özündən başqa kimsə düşünürsən, hə? Nə danışırsan, hə sən? Sən bilirsən, mən ona görə nə qədər əzab çəkirəm? Ha, sən ona görə yox, sən öz səhvlərinə görə əzab çəkirsən. İki dəqiqə bundan qabaq danışdım, sənlə. Dedim ki, qızın qabağına çıxma, eləmə, əzab vermə. Sən elədiyə bax. Mələ nə inir elə düz eləyir sənə? Ha, sən bir söz deyəm, sən çox egoistsən.
Oo, atam benim. Deyəsən yolu azıb gəlmişsən ha Ayşə. Eşk olsun. Buyur kürsüyə. Keç otur. Otur. Ben burada oturayım. Ay Allah. İnanırsan işler köşlü bu qalıbamız. Gözün aydın. Mallarımız da geldi ha yolladılar. Bir de bir iki tane işçi götürəcəm bura. Yoruluram da yani ben tek çatdırmıram. Yaxşı. Gelsin onlar da bir iki qulpun, qulpun deyirəm, bir iki işin qulpundan yapışsınlar. Deyirsən havaya danışırım, eşitmirsən mən. Tural bu dəqiqə benim işli halım yok deyib oğlum. Of. Ha ben ne vaxt olacak ya sen bu işli halım? Ha? Niye niye bütün gün oturan nerede on ya? Hı? Oynuyorsan parti oynayam. Ha nerede? Düz deyirəm de. İşe gelirsen ancak böyle oturursan. Gelen kimde böyle sifatından bilirəm ki nesə odur. Ha? O fulluysan edirsən. İnan sana bezmişəm bu. Gelme de onda da. Gelme de. Gelme bu ben işimi görüm de. O geldin yine bak görsen. Kime diyeyim ha be dayadım? Kime diyeyim? Kime istiyorsan de ne? Mene de. Xahiş edem sen de. Yalvarım. Bezmişəm ben bu. Of ne bileyim. Yorulurum ben. Deme de mene. Elə bir keşme yokam. Ölmüşəm. Yaxşı. Mene işledim. Git kime istiyorsan de ne bileyim. Quyu qaz ora dene. Mənə dedim. Yaxşı. Bu nə danışıqdır sən mənlə danışsan? Mən neynəməliyəm? Gene deyir mən neynəməliyəm? Ay mən nə bilim sən neynəməlisən? Gedirsən, hoqqa verirsən, nələrsə edirsən, sonra gəlirsən mənə deyirsən mən neynəməliyəm? Belə mənim fikrim sənin üçün önəmlidir. Gəl bir məsləhət dəyişdin, ay Tural. Falan şey necə eləyə? Gedirsən, eləyirsən, sonra gəlirsən ki mən neynəməliyəm? Mən bilmirəm neynəməlisən. Get nə istəyirsən elə. Aa, da bezdirmişsiz ya Allah'ın dostu. Sər sər ne olur Əsa? Ne olur sər sər? Ne olacak Əpa? Ne olacak? Ne iş görebilirim? Yer götürmüşüm, bu da iş görür. Ancak sənim heşayları dinləməklə məşğul olur burada. Düşmüşsün ki, arvadın dalıyız, elə gəlirsən hər dəfə onu neyneyim, bunu neyneyim de. Olmadı da sanki. Allah'ın dostu, bu şahsa da. Yaxşı, yaxşı, yaxşı. Yaxşı duram. Danışmaram. Hə, Əpa, danışma. Xahiş edirəm səndən, danışma. Da olmadı da sizinki de Allah'ın dostu. Biraz hava alıp geldim. Ne oldu hala? Öğrenebildin, niye gelmiştiler? Biraz sakit ol. Biraz özve gel. Ne sakit oldu görüm, niye gelmiştiler? Diye bilmirəm de şahsi meseledi. Ne şahsi, ne şahsi meseleyi? Böyle şahsi mesele olar. Mən bilməliyəm bunu, mənim haqqımdır. Narahatam Məliyə görə. Narahat olma. Necə narahat olmayı? Xala, bax sən deməsən, gedib ondan soruşacağım. Deməyən əvvəl kimi, əl çəkməyəcəm ondan. Mələk, Mələyin psixoloji problemi var. Həkim məsləhət almağa gəlmişdi. Rahat oldun? Deməli düz deyilmiş. Nə? Heç nə bilim vacib məsələdir. Başa düşmədim. Bu vacib məsələ deyil bəyim. Vacibdir, vacibdir. Elə yaxşı olar. Müalicə alsın, özünə gəlsin. Bəlkə mənə qarşı da bez mülayimləşər. Bilmirəm. Onda artık psixoloq danışıb o deyəcək. Sənin nə desə mənə dedindən də gedişatdan xəbərim olsun. Yoxdur elə şey. Niyə? Çünki onu ancaq həkimlə xəstənin arasında olan söhbətdə onu mənə deməzlər. Heç mən indi üzdən nəsə öyrənsəm onu öyrənəcəm. Belə hardan bilim kim mənə deyər onu? Burada alacaq da müalicəni. Bilmirəm.
Birden istemedi. İstemeye de bilirim. Onu da ben gerek yönlendiririm başka hastahaneye. El-ele ki burada aslında muharicanın. Tahir oğlum, 100 metre mesafeden bakan da bilir ki o kızın sana karşı hiçbir hissi kalmayıp. Niye böyle inat edersin he? Çünkü eminim. Bilirim ki meleğin benden başka hiç kimse vermez. O yer benden başka biri de olsa ya. Benim yüreğim partiyar, dözem benim buna. Ben meleği geri kaytaracağım. Sen bilirsin be. Cehenneme girem Dilara. Girem özümü öldürmeye. Peki ben de parası. Mesela ciddi bir şey olur. Vallahi bilmiyorum ciddi değil ya gayri ciddi değil ama bezmişim. Başa düşürüm. Mesela çetin şeyler yaşamışsın. Vücudu yaxşı şeyler olmadı. Ama hamı da olur da. Yani öyle olanda ben de özümü harasa atıram. Başımı karıştırırım, fikrim dağılsın. Başka diyeceğim bir şeyin yoksa ben gelirim. Aslında var. Ben de senden bir şey hakkında danışmaya gelirdim. Ne? Bu Solmaz hala. Almaz hala oradan çıkıp diye çok pis olur. Dilara inanırsan. Bir deyge danışmak istediğim en akırıncı şeylerdi. Bak, Solmaz hala, Almaz hala. Yaxşı. Danışma. Ya da sen danış. Herhalde o kadar yol gelmişim de ben böyle geri kaytaran değilsin. Yaxşı, gedeyim ama xahiş edeyim de senden. Əsəbiyəm, yaxşı çok üstüme geldim. Yaxşı, olsun. Dertləşərsən de biraz yüngülləşərsən. Yaxşı, gel. Ben elə bilirdim ki, mənə yar olacaqsan. Aləmdə mənə yar vəfa. Birində mənə. Bismillah. Ehtiyatlı ol. Ay Allah. Sən niyə gəlmişsən, nə olub ki? Öz evimdə. Ürəyim istəyər, gələrəm, ürəyim istəyər, gedərəm, ürəyim istəyər, hər nəsə. Türüm, nə ağırsız adamsan, o boyda şillədən sonra hələ utanmaz-utanmaz durub gəlmirsən bura. Atamdır da, ürək istəyər döyər, ürək istəyər söyər, ürək istəyər nə istəyər elə, o bizim aramızda da mənim atamdır, başa düşsən mənim atamdır, sənə nə, hə? Bax, sənə nə də? O da. Azatan evde yok da, dur git. Heç nə də, mən də oturup gözləyərəm. Geç gələcək atan, dur çıx git, gözləmə. Axır əvvəl gələcək də, mən də ki, buradayam. Yaxşı, gözləyək atamızı. Gözləyənə qədər danış da. Yani demek istedim ki, mıs deyince Mustafa dedi. Mustafa. Mustafa. Buradayım. Buradayım. Hiç yere gitmirəm. Gelmişim. Əzrail'in geri dönüb. Ay Mətiş. Heyvanı şükür. Ay.
Salam. Salam. Necəsən mənə? Sağ olun. O gün icazə verdiyiniz üçün də çox sağ olun Hikmət müəllim. Həll eləyə bildin? Demək olar. Nəsə gözümə bir təhər dəyərsən, nə olub? Yox, yaxşıyam. Sağ olun. Bax, mən etdimək artıqdandım. Amma yenə deyirəm. Mənim eləyə biləcəyim nəsə bir şey var, denən. Yaxşı, deyərəm. Yemək yemirsən? İstəmirəm. Necə yəni istəmirəm? İndi Davud sifariş verəcək. Ürəyin nə istəyir, denə onu. Narahat olma. Yaxşı da. Eşitsən, əgər işdən canını qutarmaq üçün belə şeylə deyirsənsə, bomba fikirdir. Əl çək. Elədim əni. Zarafət elədin də. Eləmə. Davud. Bəli, mənim. İşinlə məşğulam. İşinlə məşğulam. Gəlim, görüm, nə yeyir, nə istəyir ürəyə. İşinlə məşğul ol. Bəli. Malların siyasını gətir. Mələk. Gətirsin. Boşun, mələk baxır. Otur, mələk. Mən sənə deyirəm. Sən mən... Nə, mənə deyin. Tez ol. Mənə deyin. Ambar 2. Bir şeylə məşğul. Sağ ol. İndi sən burada qalacaqsan? Eşitmirsən. Sən başa düşmək istəmirsən dediyimi. Sən burada qala bilməzsən. Yaxşıdır. Kim qoymayacaq? Sən? Deyirəm, nə arsız adamsan, sən nə? Bəsdir sən Allah, bəsdir demət iş. Nəsə, süz mənə çay, mən də gedim beşdəyəmi yerləşdirim, gəlirəm. Bir dəqiq deyən, bir otur, otur, otur. Sən orada qala bilməzsən, mənim otağımda ora. Oranı dəyişmişəm, özümə uyğunlaşdırmışam, qala bilməzsən orada. Külməm, başma. Nə aysa ol. Ah, otaq söhbəti deyirsən, olsun otaq sən. Verəm sən. Mən de, evdə nə çox yer. Salonda yatar. Salonda atan yatır. Doğrudan? Yoxdur. Uşaq narahat eləyir arada. Yatmaq istəyir iş adamıdır. Nəsə də nəyəsə, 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 yaxşı, yaxşı. Tü gücdə inanmır, ey. Qulaz, doğrudan otağı almışsan məndən? Mən düşdədim axı. Yox, almıram. Ev mənimdir, Mətiş, başa düşürsən, ev mənimdir. Harada istəyərəm, qalaram. Başa düşürsən, otaq söhbət edəcəm mən səndən. Dadını çıxardı, axırıncı günlərindir. Sən elə özün öləsən, yox bir. O sənə elə gəlir. Mən də Mətiş deyərlər. Daha doğrusu Mətanət xanım. Çöldə soydu. Gəlməyə vaxt oldu. Aclığın var? Yox. Soyda səni. Kimə səbləşdirib səni? Niyə əsəbi deyirəm? Bilsən, əslində çox adi şeylərdir, başa düşdün. Adi şey böyüdüb eləmişi fil.
İndi kalmış o filin altında, başa düşürsen. Papat da, ne bileyim, giz giz kararlar verir. O neyle, bu neyle. Sonra gerçi Tural, kömeyle öldü. Tural da eləbir ki, Superman diyen. Bu dəqiqə həll eləyəcək məsələn. Ne bileyim, Allah'ın olsun, bezmişəm. Of. Yani 80% ailelerde xəyanət var da. İndi bilmirəm. Var da yani. Ve hamının ailesi dağılır. Bizimki niye dağılır ki? Ha? Özlü fikirləşməkdən bütün hamının hayatını məhv elədi bu evi. Ne bileyim. Kimin? Kimi deyirsən? Elə hamının. Misal üçün de, mələyin hayatını məhv elədi. Kız yetim qaldı. Tahir'in nişanlısı, hə? Ha. O kızın yanında özümü ne bilmiyorum. Pis hissedilen başa düşürsen, vicdan azabı çekirəm. Tahir de papağın ağlında deyil, ha? Bu boyda şeyden sonra yine o kızdan el çeşmiş. Yəqin sevir de. Elə sevgi olurdu Lari. Bəs sən axı bilmirdin sevgini. Mən yəqin sevmək nədir bilmirəm. Amma sevməmək nədir Tahirin sayəsində yaxşı bilirəm. Yaxşı. Nədir sevməmək? Sevirəm dediğin adamı incitmək. Onun fikrinə, nə bilim, şəxsiyyətinə, qərarlarına hörmət eləməmək və bu sevməməkdir. Tahir də maşallah hamısını eləyir. Yəni biraz da beləsə o qız çıxıb gedəcək. Geçsə onda nə olacaq? Hı? Geçsin də. Bəlkə belə daha yaxşıdır. Yox, yaxşıdır. Getməsin. Niyə getsin ki? Belə biznes olmasa ona nəzarət edirik. Başa düşdün? Bizim himayəmizin altındadır. Getsin, tək qalsın. Hı? Tahiri başa düşdüm. Sən niyə narahatsan? Mən... Hə, sən. Yəni maraqlıdır. Nəyə maraqlıdır, başa düşmədim. Mən... vicdan əzabı çəkirəm o qızın yanında, başa düşdüm. Özümü borcda hiss edirəm. Əgər bütün günahlar dediyin kimi Tahirdədirsə, bəs sən niyə özünü borcda hiss edirsən ki? Düz deyirsən. Düz deyirsən. Ayrım bir qram vicdanı olsaydı, onun yerinə mən xəcalət çəkməzdim. İş neysə. Gəldin, könül. Qonağımız var. Batdıq. Ögey kızın gəlib. Mən qonağı deyiləm. Amma siz qonaqsız, özdə arsız, söz başa düşməyən qonaqlar. Bura bax. Gəlmişsən, özü adam kim apar, dava axtarma. Sən gəmidə oturub gəmiçi ilə dava eləməyə. Aşağı düş, aşağı düş. Mama, yaxşı fikir vermə. Düz deyir kızım, fikir vermə. O çok güzel bilir niye. Sevil,
Gəlmişsən, yaxşı eləmişsən, bir sözüm yoxdur. Amma qanqaraçılıq salma. Özüm bilərəm. İstəyərəm qanqaraçılıq salaram, istəyərəm toy bayram eləyərəm. Sənə nə, öz evimdə mən bilərəm. Qan-qan deyir bu ye. Sən yaralan sağlıq deyəsən. Ay, hünərim var, mənə el qaldırsan, nələr qırarım ha. Mama, gəl. Gəl, fikir vermə. Bax, belə gedər, sifritələr. Biz hələ indi başlamışıq. Tural, eşitdim işçi axtarırsınız. Baxma, işləmək zat istəyərsən, ha? Hə, istəyirəm. Məzələnirsən, ha? Yo, ciddiyim. Ha, təbdi. Məzələ nə iş verməyə? Necə yəni nə iş verim? İkinizdən birinin yanında bir dənə iş olmadı mənim üçün işləməyə? Hikmətdə də iş yoxdur? Yo. Hikmət sizə işi götürmürsə, mən dünəndən götürəm. Nəyə görə? Siyam əkisisiz. Biriniz neynəsə o biri donu təkrarlanmalıdır ki, mütləq. Yox ya, qız. Mən sənə iş verməyə? Bizdə yəni boş-boş, necə deyim, mal saymaqdır da. O boyda təhsilim var. Gəl, bəndə mal sayarsan bizdə. Yəni o boyda şirkətdə mal saymaqdan başqa iş yoxdur, ha? Var. Nədir? Mal daşımaq. Yaxşı, bəs mənə necə olur ki, orada işləyir? Mənə adı kağız-kağız işləməkdir, yazı-pozur. Sən o boyda oxumasan, ya burada news-ü məhv edirsən ki. Biraz darıxma da, darıxma. Yaxşı iş çıxar da qalaba. İş orasında ki, başqa adamlarının işləmək istəmirəm. Nə bilim, necə adam çıxacaq qarşıma. Ən azından sizi tanıyıram. Hə, sizinlə mənə yaxşı var. Həm də mənim də sizə faydam olacaq. Bildim, tutalım götürdüm, bax sən işin. Nə iş deyəsin? Məsələn, sosial şəbəkə üzərindən reklamları eləyə bilərəm, reklam mətinlərini yaza bilərəm, sonra şirkətlərlə işləyə bilərəm. Qəşəkdir, amma bizdə də elə iş yoxdur. Olar, olar. Reklamın gücü olsun, o da olar. Həm də ki, mənim sizə çox faydam olacaq. Sənə bizə faydan olacaq, bizim sənə faydamız olmayacaq. Sən ondan narahat olma. Olar. O da olar. Nə bilim. Götürürsən. Aha, söz verdin. Mən hələ bir şey demirəm. Geyirsən? Geyirsən mənə? Hə. Yaxşı ol, sabaha qədər. Sağ ol. Müdür getdim də mən. Hələliyi sabaha qədər. Yox, qabud, sən getmə, səninlə yarım saatlik işim var. Sonra mən səni düşürdərəm. Yox, mümkün deyil. Rayondan qonaqla gəlib, turş uzat. Avtovazalda qalpamız getməliyəm. Əvvəlcədən desəydiniz, bir şey fikirləşərdik, həll eləyərdim. Mütləq getməliyəm, qırğın. Yaxşı, get, özüm eləyərəm. Güvə, nə vaxt şey yaramsan ki sən? Sabah gələcəm. Dərdləşdi, yüngürləşdi. İnanırsan, danışdıq, yüngürləşdim. Sonra yemək yedi, yenə ağırlaşdım. Yo, yaxşısan. Əgər belə zarafat eləyirsənsə, deməli, səndə hər şey qaydasındadır. Nə bilim. Çox sağ ol gətirdiyin üçün. Sən də sağ ol. Sağ ol ki, mənə qulaq as. Sabah görüşürük. Sabah niyə? İşə götürdün axı mənə.
Sabahdan işe başlayıram da yanında. Mən nə vaxt dedim ki, götürdüm? Bayaq özün demədi. Baxa, peşman olmasın. Mən mənim kimi işini itirməyi yəqin ki, göz almasın. Aydılara, mən çıxılmaz vəziyyətə görürsən. Heç nə olan deyil, hər şey yaxşı olacaq. Sabahdan işte. Eləli, sağ ol. Eləli. Getdim. Hə, Tural. Hikmət, neynirsən? Görüşək, boşsan. Ayıq, Tural, işim var, yarım saatdir. Davud da çıxdı, getdi, tək qalmışım. Gəlirsən, gəl də bura. Getdi işçilər hamısı. Hə, getdilər. Aman, mənə xoşuma gəlmədi. Belə bir nəsə biraz problemi var, gözümə yaxşı dəymədi. Başım qarışdı, sənə dedi, mənə yadından çıxdım. Nə mənə də başa düşmədim. Nə bilim, nəsə rəngi rufu özündə deyildi. Yemək zad da yemədi. Yaxşı bildim. Gəlirsən sən? Yox, yox, Hikmət. Sən rahat işimi gör, sonra başqa bir yerdə görüşərik. Yaxşı, deyərəm sənə. Yaxşı, yaxşı. Xəbər edirəm. Davay. Hə. Yaxşı, birazdan gəlirəm mən də. Oldu, hələlik. Hara gəlsən yenə? İşim var. Nə işin var sən gecə-gecə? İşim var da, işim var. İçəri getmirsən. Qoyma məni bu dəlixanada tək. Getmə, içəri getmirsən. Qoymuram. Nə mama? Uşaqsan sən. Uşaq deyiləm, amma istəmirəm də. İstəmirəm tək qalmağı burada. Yaxşıda bir-iki saatlik işim var. Gedim, həll edib gələcəm. Getmə deyirəm də, iştəxli var. Ərvədim sən? Hesabat verməliyəm ona. Əlbəttə. Əlbəttə hesabat verməlisən. Hesabat verməlisən ki, o da özünü kişi kimi hiss eləsin. Özünü kişi kimi hiss eləmək istəyirsə, onda kişi kimi qərar verib arxasında dayansın. Verəcək də, sən niyə narahat olursan ki? Bu dəfə qərarı sən alacaqsın, mən bunu bilirəm. Yaxşı. Deyərəm. Üzdə, qız da gəlib, bir yandan da qulağını dolduracaq. Əlinə bəhanə vermə. Yaxşı da yaxşım, amma dedim də yaxşı, deyərəm, yaxşı. De, yaşara ki, danışsın qızı ilə, qızı çıxıb getsin burdan. Sən də kef səni. Həm deyirsən, Yaşarın arabı yaxşı elə, həm də deyirsən ki, denən qızı çıxsın, getsin. Necə eləyim bunu? Yaxşı, getməsin, amma mənə delişməsin də. Amma sən elə başa düşməmsən, o məqsədi onsuz da oldu da, ona görə gəlib də. Basmasın mənim quyruğuma, basmasın! Mama, çox xahiş edirəm. Qurban olum sənə. İnan, davadalaş götürməyə halım yoxdur. Nə olar, sən sakit dayan, fikir verim ona, nə deyir? Boş bıraq, dava eləmə. Necə sakit yaşayırdıq, orada gəldi bu dəli Bala xanım. Yaxşı da indi işləcək. Cəhənnəmə işitsin. Fikir apardı, mənə çayım da soydu, heç elmədim. Alı qoyuram. Yox bir, gəl burada qayda qanunu oxuyur mənim üçün burada. Ələ salır mən. Yox, otağından çıxma. Mən harada olsa yataram, ev mənimdir. Allah vırmışdı onu, ev bunundur, Qudurxan. O da mənə bir dərd olar. Eşidirəm, solmaz. Almaz, neynirsən? Heç nə, oturmuşam. Xəstəxanaya gələ bilərsən? Bu vaxtı? Hədə vacibdir. Solmazı içəri getmək istəmirəm. Evdə biraz tək qalmaq istəyirəm. Deyirəm ki, vacibdir də gəl. Sonra gec olar. Hə,
Yaxşı, gəlim də onda. Yaxşı, gözləyirəm. Kimdən danışırdın? Xalanla. Xəstəxanaya çağırır. Niyə? Mən nə bilim niyə? Yəqin barışmaq istəyir də. Gedəcəksən, hə? Bilmirəm ki. Bilmirəm, gedeyim, getməyim. Get, tamam, get. Xaladır da indi. Baxma indi. Səhv qərarlar verməyinə. Kiminlə problemi varsa onun yanına qaçır. Amma onun səhv qərarları hərdən məni bilsən nə vəziyyətə salır. İndi bilməyib də, bilməyib eləyib. Peşman olub da. Get məncə. Həm də bu gün mən xəstəxanada olanda Məli oradaydı. Məli dedi ki, psixoloq yanına gəlib. Da bilmirəm. Sən də get bir soruş. Gör nədir, nə deyil. Qara qızın dərdi varmış, hə? Vallahi özümə görə demirəm. Yəni, getsən onu da soruşarsan da. Ay, yaxşı, yaxşı oğlum, yaxşı. Qoy onda mən gedim, hazırlaşım, çıxım. Dədəs olmaz, nə olub? Allah, heç bilmirəm necə deyim. Bugün elə bir şey öyrənmişəm ki. Hə, nə öyrənmişsən? Valla, desəm həkimliyimə, deməsəm də bacılığıma xəyanət kimi çıxır. Bura baxsa olmasa, mən qorxudursan, ha? Dəyin görmür. Tahirə nəsə olub? Analizlərində nəsə çıxıb, hə? Yox, yox. Düzdür, Tahirlə əlaqəlidir, amma o səmkiləşdiyin deyil. Ay, ürəyim partlayacaq bu dəqiqə. De görüm, nə olub? Almaz. Mələk hamilədir. Könül gəldi ki, görəsən. Davud? Nədəsən? Sən neynirsən burada? Bəs xalan gündə qalırdın. Sən heç bir dəxili yoxdur, çıx get. Qız, neynirsən? Evə girəcəksən, Davud, deyirəm sən çıx get. Qız, bənd yanında, elə bir yad adam zadam, nə olur? Aa. Hoppa. Davud. Hoppa. Neynirsən sən? Evə. Qaşan. Çıxardım da da yaxşıdır. Nə oldu? Yaxşıdır, çıxardım. Neynirsən sən? Çıxmayıram. Tahir, neynirsən sən? Duraq, incidirsən qol-qol. Davud, qonşuları yığacam indi, çıx get. Davud, çıx get buradan, Davud, çıx get buradan, Davud, çıx get! Neynirsən, ay qız, nə olub? Qonşuları yığacam buradan, çıx get deyirəm sənə! Ay qız, xəstə, sən nə qışqırsan? Çıx get deyirəm! Mən mələ yaxşısa. Çıx, gəldirəm səni, Davud, çıx, gəlirəm səni. Bax, xəstə, sən də qışqırsan. Cəhəndəm ol, deyəm səni, cəhəndəm ol, çıx, gəldi. Turab, mən narahat qalıb gəlmişdim. Yəni, Allahın da olsun, səhv başa düşmək.
Problem sakitleş. Bu Allah hakkı benim pis niyetim yoktur. Dur.